Bu yaz özün bir təbiət yarat devizi altında yaz ağacı əkmə kampaniyası keçiriləcək. Aksiya çərçivəsində vətəndaşlara müxtəlif cinsli ağac tinkləri paylanılacaq. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin aparat rəhbəri Vüqar Kərimov bildirib. Ölkə başçısının yeni yaşlıqların salınması ilə bağlı tövsiyə və tapşırıqlarına uyğun olaraq Ekologiya və Təbii Sərvətlər Nazirliyində bu yazda özün bir təbiət yarat kampaniyası çərçivəsində nəzərə tutmuşuq ki, ağac paylama kampaniyası həyata keçirdi və bu kampaniya həm Bakıda, həm də Respublikanın müxtəlif rayonlarında, Şəkidə, Gəncədə və digər rayonlarında həyata keçiriləcəkdir. Əhatə edici 2-10 aprel tarixlərini. Aksiya zamanı vətəndaşlara müxtəlif cins ağac tinglərinin əkilməsi və onlara qulluq göstərilməsi qaydalarına dair Nazirliyin mütəxəssisləri tərəfindən tövsiyələr veriləcək. Qeyd edək ki, bu tip ağac əkmə kampaniyası ilk deyil. Ötən payızda baş tutan aksiya əhali tərəfindən məmnunluqla qarşılanıb. Ağaç tinklərinin paylanılması aprelin 2-sində Bakının Nəsimi rayonunda Köroğlu parkının, Binəqədi rayonunda Zərfə Əliyeva parkının qarşısında saat 11-dən 13-ədək, Yasama rayonunda İnadlı parkın qarşısında saat 13-dən 15-ədək, Gəncədə Kəpəz bələdiyyəsinin, Şəkidə isə Axundov parkının qarşısında saat 11-dən 13-ədək keçiriləcək. Vətəndaşlarımızı bu aksiyalarda aktiv olmağa çağırırıq və ağacı əkməklə paylamaqla iş bitmir. Xahiş edək olan həmin ağaçların qulluğuna da xüsusi diqqət yetirilsin. Səkinə Hacıyeva, Nurlan Şahbazov, Lider TV.